Salam, hər vaxtınız xeyir olsun, dəyərli həmkarlar. Mən Namazov Akademidə kurikulum təlimçisi Aygün Sadıxova. Bugün sizlərlə 27 sentyabr müsahibə mərhələsində verilən bir neçə sualın izahına sizinlə birlikdə baxacağıq. İzahlarımız sizlər üçün faydalıdırsa, bəyənməyi və şərhlər yazmağı unutmayın, dəyərli yoldaşlarım. Kanalımıza abunə olun ki, bir videolarımızdan anında xəbərdar ola biləsiniz və videolarımız davamlı şəkildə olsun. Dəyərli yoldaşlarım, bildiyiniz kimi sertifikasiya imtihanı müsahibə mərhələsi davam etməkdədir hələ də və sıfırdan yeni qruplarımız var. Həmən qruplarımızda müsahibənin son gününə kimi olan qruplarımıza, yəni müsahibənin son gününə kimi olacaq dərslərimiz və həftədə hər gün dərslər olacaq. Bu da qruplarımızda iştirak etmək istəyirsinizsə, sadəcə ekranda gördüyünüz nömrələrlə əlaqə saxlamağınız kifayət eləyəcəkdir. 051-580-94-28 və yaxud da ki 050-334-12-64 nömrəsi ilə əlaqə saxlayıb, dərslərimiz haqqında geniş, ətraflı məlumat ala bilərsiniz. Dəyərli yoldaşlarım, gəlin keçid eləyək. Bugün verilən bir neçə sualın izahına ki, bu sadəcə birinci hissəsidir. Digər saatlarımızda da bugün verilən digər sualların izahını çəkib paylaşacaq. Deməli, bugün verilən suallardan biri, iki şagird dalaşarsa necə tədbir alarsınız deyə bir sual yönləndirilibdir. Əlbəttə ki, iki şagirdimiz dalaşarsa, biz ilk öncə, yəni bir planlı şəkildə işləyən müəllim olaraq ilin əvvəlində gözləntilər qoyuruq, prosedurlar, qaydalar tətbiq edirik və sinifi effektiv şəkildə idarə edirik. Və effektiv şəkildə idarə olunan sinifdə belə bir hallar tez rastlaşılmır, hətta demək olar ki, heç rastlaşılmır. İstisna halda şagirdlərimdən iki dənəsi bir-biri ilə dalaşıbdır. Və bu zaman bir müəllim olaraq onu görməzdən gəlmək, uşaqdılar, özləri həll eləyərlər, bugün dalaşıb sabah barışacaqlar kimi düşüncəsi tamamilə yanlışdır. Olmaz elə düşünmək, çünki o uşaqlar arasında bir-birinə qarşı bullyingə məruz qoya bilərlər və bunun ən yüngül forması bilirsiniz ki, travma, ən ağır forması intihara qədər gəlib gedir. Ona görə də psixoloji cəhətdən travma almamaqlar üçün biz elə məsələnin başındaykən müdaxilə etməliyik. Əgər ki, şagirdim dalaşarsa, əlbəttə ki, bu zaman konfliktləri aradan qaldırmaq üçün bizim üsullarımız var. Sinif effektiv şəkildə idarə etməkdədir elə o. Və o konfliktləri həll etmək üçün olan metodlardan istifadə edərəm. Məsəl üçün, buzqıran strategiyasından istifadə edə bilərəm. Uşaqlar arasında buzları əritmək üçün bir neçə üsul var ki, onlardan istifadə edərəm və yaxud da ki, fırlanan lövhədən istifadə, çarxdan yəni istifadə edə bilərəm. Yəni, məsəl üçün, fırlanan çarx nədir? Fırlanan lövhəyə müəllim özü yazır, bir neçə dənə və yaxud da ki, 5-6 dənə söz yazır, yapışdırır. Misal üçün deyirəm, əl verin, görüşün. Buranı sakitcə tərk eləyin, üzr istə və s. və s. İndi məsəl üçün alternativlər olur. Şagirdlər onu fırlayır, biri. Nə düşsə, onu etməlidirlər. Məsəl üçün, üzr istə düşsə, nə olsun ki, günah səndə deyil, üzr istə. Yəni, bu zaman uşaqlar arasında artıq əməkdaşlıq formalaşır və yaxud da ki, sakitcə buranı tərk edin. Yəni, artıq istərsəməz şagirdlər arasında əməkdaşlığı müəllim tarazlaşdırmağa, qorumağa çalışır və müəllim elə tez bir zamanda müdaxilə edir, şagirdlərə tədbirini alır bu məsələ haqqında. Mütləq şəkildə tədbir alınmalıdır. Və yaxud da ki, buz qırandan istifadə edə bilər və müəllim əlbəttə ki, öz strategiyası da ola bilər. Yəni, başqa bir strategiyadan istifadə edib, müdaxilə edərək həmən konflikti həll etməlidir. Daha sonra ikinci sualımız, qiymətləndirmə nədir? Qiymətləndirmə ümumiyyətlə şagirdin nailiyyət səviyyəsini ölçməkdir. Yəni, mən şagird nailiyyət səviyyəsindədir, mən onu ölçməyə çalışıram və bu zaman qiymətləndirmədən istifadə edirəm. Qiymətləndirmə özü 4 yerə bölünür. Bildiyimiz kimi, beynəlxalq qiymətləndirmə, milli qiymətləndirmə, yekun qiymətləndirməsi və məktəb daxili qiymətləndirmə.
Beynəlxalq bir qiymətləndirmə bildiyimiz kimi dövlətlər arası olan, bu ölkələr arası olan bir qiymətləndirmədir. Milli qiymətləndirmə ölkə daxili baş verən qiymətləndirmədir və keçən sahibə sualları paylaşan zaman müəllimlərimizdən biri şərh bölməsinə yazmışdı ki, bəs yekun qiymətləndirmə nədir? Yekun qiymətləndirmə yekun olan qiymətləndirmədir. Məsələn, attestat 9 illik, 11 illik olan qiymətləndirmə bu yekundur. Məktəb daxili qiymətləndirmə özü 3 yerə bölünür. Diaqnostik, formativ və summativ. Bugün əslində 2 sual verilibdir. Diaqnostik qiymətləndirmə niyə ilk dərs aparılır və formativ qiymətləndirmə nədir? Mən ümumilikdə bu sualı qoydum ki, yenə həmən təkrar etdiyimiz mövzulara bir də toxunaq. Diaqnostik qiymətləndirmə şagirdə ilkin diaqnoz qoyan qiymətləndirmədir. Ona görə də ilk dərs aparırıq. Yəni, bu şagirdimin potensial imkanı nədir? Şagirdin nəyi bilir? Nəyi bilmir? Bu şagirdin marağı nəyədir? Və mən bunun ilkin diaqnozunu qoyuram. Diaqnoz qoyuram, görüm bu uşaq nəsə bilirmi? Və yaxud da ki, bəlkə belə deyim də, ilə başlamışıq. Ya və yaxud da yeni bir mənim sinifimə təzə gəlibdir. Bəlkə bu uşaq mənim düşündüyümdən də çox bir şey bilir. Yəni, mən bunun üstündə nə qədər işləməliyəm, bu uşağa necə diferensial şəkildə yanaşmalıyam? Baxın, ona kömək etməyə, bizə diaqnostik qiymətləndirmə köməyimizə çatır. Çünki biz şagirdi artıq diaqnostik qiymətləndirmə edərək, əlbəttə ki, onun potensial səviyyəsini öyrənmiş oluruq. Daha sonra formativ qiymətləndirmə. Formativ qiymətləndirmə fəaliyyəti izləyən bir qiymətləndirmədir ki, şagirdə gündəlik olaraq aparılır və müəllim tərəfindən də qiymətləndirilə bilər və şagird tərəfindən də. Yəni, şagird öz-özündə qiymətləndirə bilər, yoldaş qiymətləndirməsi də baş tuta bilər. Amma diaqnostik qiymətləndirməni yalnız və yalnız müəllim aparır, şagird aparmır. Yəni, şagird gəlir diaqnostik qiymətləndirmə apara bilməz. Formativ qiymətləndirmə qeyri-rəsmidir. Daha doğrusu, həm diaqnostik, həm formativ, hər ikisi qeyri-rəsmidir. Portfoli də saxlanır diaqnostik qiymətləndirmənin nəticəsi. Formativ qiymətləndirmədə şagirdin gündəliyinə yazılır. Daha sonra formativ qiymətləndirmə rubriklərə əsasən qiymətləndirilir şagirdlər. Rubriklərdə meyarlar, keyfiyyət səviyyəsi və meyar əsasən keyfiyyət səviyyəsi olur. Daha sonra üçüncü sualımıza deyir ki, tapşırıq yazmayan şagirdiniz varsa nə edərsiniz? Əlbəttə ki, tapşırığını yazmayan şagirdim olmamalıdır. Ümumiyyətlə, heç bir müəllimin belə bir şagird olmamalıdır. Çünki bizim peşəkarlığımız elə məhz buradan gəlir. Müəllim elə bir üslub qurmalıdır ki, şagirdləri öyrənməyi öyrənmək istəsinlər. Amma deyək ki, istisna bir haldır da, yəni ola bilir ki, belə şagirdlər ola bilir. Və bu zaman demək o şagird ya o müəllimi sevmir, ya o fəni sevmir, ya da oxumaqla tamamilə uzaq bir məsafədədir. Heç kim sevdirməyibdir. Oxumağın, o kitabın gözəl yanlarını göstərməyibdir. Heç bir müəllim. Və biz bunu mütləq şəkildə şagirdə göstərməliyik. Necə? İndi deyim sizə. Diferensial yanaşaraq. Şagirdin marağını öyrən. Ən çox öyrənməyi, necə öyrənməyi sevən şagirddir. İdeal görmək sevən şagirddir. Bəlkə səslər, bəlkə kinestetik hərəkətli olandır. Bir dəfə də kinestetikdə səhnəcik qur. Qoy səhnələşdirmə formasında öyrənsinlər dərsin. Qoy bir dəfə də sinif künclərindən istifadə elə təlim üsulundan. Qoy hərəkətli olsun və görsün ki, dərs oxumaq çox maraqlı bir belə deyim də, fəaliyyətdir. Biz onu ona göstərməliyik. Və şagirdə marağı əlbəttə ki, nəzər alınarsa, o şagirdə də diferensional şəkildə yanaşılarsa, açıq düşüncə tərzini formalaşdırılarsa, məsəl üçün, beyin həmləsindən istifadə elə. Deyin ki, misal üçün deyirəm, deyin ki, Orxan, sənin fikrin mühakimə olunmayacaq ki, sən sadəcə mən istəyirəm ki, bilim ki, sən nə düşünürsən bu, məsəl üçün, problem haqqında. Sənin dünya görüşünü görmək istəyirəm, sənin fikrini mənə maraqlı gəlir. Qoy bir dəfə desin, açıq düşüncə formalaşsın, uşaqda özünə inam yaransın. Bu zaman istər-istəməz şagird dərsə cəlb olunandan sonra tapşırığını yazmağa başlayacaqdır. Yəni, onu birdən-birə mən ona cəza verim, səni aparmayacam gəzməyə, səni direktora şikayət eləyəcəm, səni valideyninə zəng edib şikayət eləyəcəm. Bu uşaq onsuz da marağı yoxdur və başlayır, belə deyim də, artıq qopmağa dərsdən. Ona görə
nə edirik? Biz müsbət tərzdə yanaşırıq, şagird gözündən baxırıq məsələyə. Daha sonra 4-cü sualımızda deyir ki, dərsə cəlb olunmayan şagirdinizi necə dərsə cəlb edərsiniz? Dərsə cəlb olmayan şagirdin əlbəttə ki, motivasiya hissəsi var. Bizdən dərsin ilk mərhələsidir ki, deyək, motivasiya edərək. Tək dərsə cəlb olunmayan şagirdi bütün şagirdlərimizi dərsə cəlb etmək üçün motivasiyadan ümumiyyətlə istifadə edirik və motivasiya şagirdi qarmağa keçirmək deməkdir. Biz şagirdi qarmağa keçiririk. Yəni, əyani vasitələrdən, şəkillərdən, plakatlardan istifadə edərək, hətta məktəbimizdə proyektor varsa, proyektordan video qura bilərik, video slayt göstərə bilərik, yoxdursa kompüter özümüzlə gətirə bilərik, kompüterimiz yoxdursa, belə deyim də, şərt deyil ki, yüksək texnologiyalı olsun motivasiya, plakat, şəkil, əyani vasitə və yaxud da ki, məsəl üçün, riyaziyyat dərsidir. Bir dənə yumru, kub falan hazırlamağına var ki, onu hazırlayırsan, əyani formada göstərirsən uşaqlara. Yəni, bu format əyani vasitəsilə daha çox dərsə cəlb edə bilərik və yaxud da ki, maraqlı bir fakt deyərək o hadisə haqqında şagirdin diqqətini cəlb edə bilərik. Məsəl üçün deyirəm sizə, uşaqları bilirsiniz, insan uzun müddət qırmızı rəngdə qalanda huşunu itirir. Bu kimi bir maraqlı fakt deyirsən və uşaqlar artıq sənə dinləməyə başlayır ki, necə yəni huşunu itirir? Şunu itirir nə deməkdir? Başlayırlar ki, sorusu, ay məllim, niyə? Bəs yaşılda necə olur? Bəs sarıda necə olur? Yəni, bu kimi maraqlı bir fakt deyərək dərsə cəlb etmək mümkündür. Daha sonra 5-ci sualımızda deyir ki, direktor sizi təhqir etsə, nə edərsiniz? Əlbəttə ki, birinci, dinləmək, təhqir etsə, tənqid etsə, əlbəttə ki, dinləyirik, sonra kimi mədəni davranış göstərərək qiymətləndiririk. O heç yer üzərində, amma təhqir etsə, səhvimiz varsa, məsəl üçün, ola bilsin ki, mən dərsə gecikmişəm və yaxud da planımı unutmuşam, etməməliyəm, amma etmişəm, indi istisnalıdır. Bu zaman üzr istəyirəm, bir də bu halına rastlaşmayacağını. Amma bir nüansa vurulurum ki, zəhmət olmasa xahiş edirəm, bir də məni təhqir etməyin. Çünki bir müəllim öz hüququnu müdafiə etməyi bacarmalıdır. Bir müəllim öz hüququnu müdafiə edə bilmirsə, şagirdin hüququnu necə müdafiə edəcək? Yəni, biz şagirdlərin hüquqlarını qorumalıyıq, axı. Bizim vəzifəmizdir bu. Yəni, mən bunu edə bilmirəm özümdə. Şagirdimi necə müdafiə edəcəm? Tənqidi fikirləri açıq, amma təhqir qəbul olunmur. Səhvimiz olsa da olmasa, təhqiri qəbul etmirik. Tənqidi fikirlərə açıq olmalıyıq və hətta tək açıq olmaq deyil. Ondan qiymət çıxartıb qiymətləndirməliyik. Məsəl üçün, deyir ki, açıq dərsində bu zəifliyi gördüm. Bəli, baş üstə mən onun üzərində işləyəcəm. İşləyəcəm və onu tez bir zamanda aradan qaldıracağım. Hətta işləməliyəm. Məsəl üçün, işgüzar səsküyü var. Deyir ki, bir az daha səsküyü az olsun. Da, yəni, digər sınıflara mane olmayacaq şəkildə. Əlbəttə ki, onun üzərində işləməliyik. Amma təhqir əlbəttə ki, yol verilməz bir nöqsandır. Dəyərli yoldaşlarım, bu 27 sentyabr suallarıydı ki, bir hissəsini sizinlə bərabər paylaşdım. İzləmədə qalın, kanalımıza abunə olun ki, bugün içərisində digər videolarımızdan da xəbərdar olasınız. Bilirsiniz ki, artıq müsahibə mərhələsi sürətli şəkildə davam edir və biz sizlər üçün hər gün videolar və canlılar təşkil edəcəyik. O həmişə olduğu kimi və siz o canlılardan videolarda xəbərdar olmaq üçün sadəcə kanalımıza abunə olmağınız kifayət edir ki, biz də sizlər üçün paylaşımlarımızı davam etdirəcəyik. Videomuzu bəyənməyi, şərhlər yazmağı unutmayın. Təşəkkür edirəm.